Senin hasretine, senin derdine, çöllere düşmüşem haberim var. Çıkabilmirem el arasına, yollara düşmüşem haberim var. Senin hasretine, senin derdine, çöllere düşmüşem haberim var. Çıkabilmirem el arasına, yollara düşmüşem haberim var. Son gelişim birin oldu sevgilim, sanalı yüreğim soldu sevgilim. Akıl bize neler oldu sevgilim, yollara düşmüşem haberim var. Son gelişim birin oldu sevgilim, sanalı yüreğim soldu sevgilim. Akıl bize neler oldu sevgilim, yollara düşmüşem haberim var. Yollara düşmüşem haberim var. Haberim var. Kam ya hanya Koderji al sadaris gato Oy Aa harajo Hoş geldiniz. Ve aleyküm selam. Benim aziz insanlarım, benim güzellerim. Doğrudan da bunu hiç kim görmese de İkam her şeyi yaxşı gördü. El uçayının Bel. Allah canınızı sağ eləsin. Ömrünüzü uzun eləsin. Doğrudan da Nətər deyirlər insan qardaşın böyründə nətər durmurmu? Siz bizim böyrümüzdə doğrudan da qardaş kimi durdunuz.
Allah canınızı sağ eləsin. Ömrünüzü uzun eləsin. Gəl Xingal, gəl. Gəl ay Səfər müəllim. Allah sizə can sağlığı, ömrü uzunu. Gözəllik, şirinlik, mehribanlıq sizin aranızda nə isə olmasın. Sizin bacalarınız daim eləmiş olsun. Gözəl olun, şirin olun, mehriban olun. Sizin ailələrinizdə həmişə belə gözəl toy günü olsun, ikamda gəlsin. El ikamda önündə mən də gəlib öz minnətdarımı bildirmiş olum hər hamımıza. Sağ olun. Sizlə fəxr eləyirəm. Sizi sevməyən ölsün. Sağ olun. Buyurun. Sağ olun bacanaqlar. Allah canınızı söyləsin. Mən də sizin ailənizdə bu görə iştirak etmək Allah qısmət eləmiş olsun. Hər hamımızın ailənizdə bu görə toy Allah qısmət eləmiş olsun. Allah qoşmət eləsin. Sağ ol tamam da Allah canınızı sağ eləsin. Bizim sağlığımızı qeyd eləməyinizə görə. Sağ olun Vadim bala, Aysel bala. Xoşbəxt olun atam. Allah canınızı sağ eləsin. İkam, gözün aydın. Larisa xanım, gözün aydın. Büyünü kızınızı köçürürsünüz. Gözəl gününə baxıb sevinirsiniz. Daim gözəl günlər sizdən əksik olmasın. Biz İkamın bacınaqları da sizin arxanızda varıq, var da olacağız. Allah sizi xoşbəxt eləsin, var olun. Xoşbəxt olun, xoşbəxt olun. Sağ ol bacınaq. Allah gözün aydın. Bütün xoşbəxt olun. Həmişə bir yastıq toxucamış olun. Xoşbəxt olun balalar, Aysel qızım, bütün yarayanlardan olun atam, bütün Allah siz üçün olsun nə var. Sağ olun, Allah canınız sağ eləsin, Nazili ilə Elmirə haş eləm yaxın gəlsin. Ay Nazilə. Eloş. Eloş, ola bəlkə bacınız üçün nəsə deməyiz, heç danışmırsa büyünüzə danır. Atam. Sağ Allah'tan arzu eləyirəm, bütün xoşbaxt olasan, bütün üzün gülmüş olsun. Allah canınızı sağ eləsin, oğullu qız dolun. Duş, duş, dalından bir gözəl, nuş!
Öpüm o yüzünden bu yüzünden, yanıma gel tut ellerimden. Öpüm o yüzünden bu yüzünden. Çok sevirem ben, kahta razı olma yüzünden. Yanıma gel tut ellerimden, öpüm o yüzünden bu yüzünden. Yanıma gel tut ellerimden, bu yüzünden bu yüzünden. Şehli gülü mallara gider, dağlara gider, uçanlara gider. Ha! Gel gel. Günlerin
Söyle güzel. Qo'zu bag'ishlang
prostodan tərbiyəsəm, oyun dalbadal gəldi. Deyir, heç deməkdən, demək daha yaxşıdır. Çox təbrik elədi o insan, Batumdadır, gəlib çata bilmədi toyumuza. Allah canına sağ eləsin. Ay sen, ay Vadim bala. Sizi təbrik elədi quzu, Allah can sağlığı, ömür uzunluğu versin dedi, Allah da Allah xoşbaxt eləsin dedi. Gəlib çata bilmədi, Allah qoysa sizdə, buradadır Yusuf. Allah canını sağ eləsin. Nə səbəblə çıxıb kənddən, o səbəblə öz ürəyi istədiyi kimi geri dönmüş olsun. Sağ olsun, Allah canını sağ eləsin. Bütün təbrik eləyənlərə, hər hamısına Allah can sağlığı versin. Quzunun tam da Allah adına. Hörmətli qonaqlar, hörmətli əzizlərim. Qodirci, hər şey yaxşıdır mı? Qurt gücü çıxartmışsan, nəsə boğuşmaq istəyirsən, gəl. Hörmətli survazları, gözəl insanlar. Hər hamımız yaxşı tanıyırıq bir-birimizi, kəndik. Kimin qapısında oturmuşuq? Bu bizim qonşumuz Adalet və Polatın qapısında oturmuşuq, hörmətli surfazları. O insanlara Allah can sağlığı versin, ömür uzunluğu versin. Bizə şərait yaratdılar. Şərait doğrudan da gözəl yarandı. Gəlib oturmuşuq o insanların qapısında. Hamba, yenə deyirəm ki, səbəblər çoxdur. Bu yol bağlı olmaq çox pis oldu. Onlar gəlib çata bilmədi. Qapısında toy var, özü yoxdur burada. Allah canını sağ eləsin. Ədalətlə Polatın sağlığı olsun. Allah o insanlara can sağlığı, ömrü uzunluğu versin. O insanların ailəsinin sağlığı olsun. O insanların gözəlliyinə sağlığı olsun. O insana bir dənə zəng əllərini göyə qaldırır. İnsan deyir ki, problem yoxdur. Sağ olsun. O insana çox minnətdarıq. O insanlara nə qədər sağ olsun desək, az olar. Elə bu gözəl qonşuluq demək ki, burdan başlayır. Yəni, qonşu qonşuya ki, evin haçarını verirsə, deməli, burada gözəl qonşuluq var. O insanlar evin haçarını bir zərklə gətirdilər, bizim ailəyə verirlər. Ədalətlə Polatın sağlığına, Allah canlarına sağ eləsin. O qonşuların adı ilə, Ədalətlə Polatın adı ilə bizim əhalimizdə olan qonşuların hər hamısının sağlığına demək istəyirəm. Akim müəllim, sağ ol. Mehman, Nəci, hər hamısına Allah canını sağ eləsin. Quzu, sağ olsun. Allah can sağlığı, ömür uzunluğu versin. Yezləm Ramaz hardadır? Ay Ramaz. Ramazın sağlığı olsun. Və bütün əhalimizdə, bütün bizim qrupumuzda olan qonşuların hər hamısına Allah canını sağlığı versin, ömür uzunluğu versin. Mən qonşularımla fəhr eləyirəm. Şahid, Rasim, yaxın gəlin. Qonşularımla mən fəhr eləyirəm. Qonşularımız özümüz yaxşı bildik ki, büyünü nə təri hava idi. Hava çox pis hava idi, amma qonşuların köməkliyi ilə biz bu şərayəti yaratdıq. Allah bizim qonşularımıza can sağlığı, ömür uzunluğu. Bizim qonşuların adı ilə bütün qonşularımızın hər hamısı sağlığını, hər hamısına gözəl günlər. Nəbiyev, Nəbiyev. Qonşularını istəmirsən? Biləyim, biləyim. Buyur. Buyur mənim əzizlərim, mənim gözəl qonşularım. Abdullah ana, Abdul. Hər hamısına Allah can sağlığı versin, ömür uzunluğu versin. Aynəvi, aynəvi, getmə, xaç edin, bir də. Akim, buyur, mən çatdırmadığım sözlərin, hər hamısınız çatdıra bilərsiniz. Sağ olun, sizə minnətdarım sizdən. Yerlə, göylə qədər mən razıyam sizdən. Allah sizə can sağlığı. Abdul, sağ ol. Bütün qonşularımızın sağlığını. Çox sağ ol, Elbrus. Allahdan arz edirəm bugünkü gündə gözəl bəygəlimiz xoşbəxt olsun. Bizim o qədər şirinlik, mehribanlıq qonşularımız var ki, biz bir-birimizdən ayrı heç vaxt. Ailələrimizdə nə olsa bir-birimizdən ayrı olmuruq. Xoşbəxt olsunlar, gözəl bəy gəlin, Ədalətlə Polatın da orada, Allah canını sağ eləsin. Mehmanın da sağlıq olsun, Nəcin də sağlıq olsun. Kimlər burada yoxdur, bütün qonşuların sağlıq olsun. Allah canını sağ eləsin. Hörmətli Tomada Allah sənin canını sağ eləsin. El! O çağırıyor, bütün həmişə yarandı onun qatamı. Allah canını sağlıq versin, bizim kəndimiz var olsun. El obamız var olsun. Sağ ol. Xoşbaxt olsun.
Allah oğlunu, oğullu kızı eləsin. Kudusuna, meyriban olsunlar. Kulum Allah'a öyrənmək istəyirin. Yıl olmuş olsun. Həyat güldürmüş olsun. Xoşbaxt olsunlar. Qoşa qarışsınlar. Bir yaşlıqda qocalmış olsunlar. Bir yaşlıqda baş vermiş olsunlar. Sağ ol hörmət tamada. Çox yaxşı alınışdım. Tez olmaqdan gec olmaq yaxşıdır. Problem yoxdur. Sağ olun, Allah canını sağ olun. Sağ olun, mənim əzizlərim, mənim gözəl qonşularım. Nə tərdi bilirsəm? Kim oxuyacaq? Kim? Yoxdur müğəllim. Niyə dəyər vermirik? Göz müğəllimizə niyə dəyər vermirik? Yo, gəl, bilin, dufli mufli deyir. Allah eləməsin, nə danışsın? Hay çəkdir ki nə qədər zülmüm var mənə eyləməz ürəyim şikayət günü Otlanım cansam da vurğunam sənə Abdullah'ın xahişini Karacalar babamızın babası
canı keçerəm Keçerəm, keçerəm, keçerəm Qanı çayı qoyuna ıqtərəm Mən kəndimi qarış qarış gəlsəm Qəndirdir canım qanı keçerəm Şəbnəm özü istəyirlər, qoy olsun. Axa Şəbnəm, oxu.